Nobel sülh mükafatı Belarus, Rusiya və Ukraynalı insan haqları fəallarına verilib. Belarusda həbsdə olan insan haqları fəalı Ales Bialyatski, Rusiyanın Memorial İnsan Haqları Qrupu və Ukraynanın Mülki Azadlıqlar Mərkəzi 2022-ci ilin mükafatına layiq görülüb. Sülh mükafatı laureatları illərdir hakimiyyəti tənqid etmək hüququnu təbliğ edir. Vətəndaşların fundamental hüquqlarını qoruyurlar, Nobel Komitəsi bildirir. Həftənin əvvəli tibb üzrə Nobel mükafatı təkamül nəzəriyyəsi üzrə araşdırmaçı İsveçli Svante Paboya, fizika üzrə Nobel mükafatı fransız Alain Aspecti, ABŞ-lı John Clauser və Avstraliyalı Anton Zellingerə təqdim olunub. Kimya üzrə Nobel mükafatı Caroline Bertozzi, Barry Sharpless və Danimarkalı Morten Mildala təqdim olunub. Ədəbiyyat üzrə Nobel mükafatının qalibi isə fransız yazıçı Annie Ernaux olub.